Merhaba. Gördüğünüz gibi bizim bugünkü dersimiz adı neydi? The present simple tense. Yani indiki sade zaman. Bəli. İndiki sade zaman formasını dedik. Düzeltmek için fiilden tuz seciyi atılır. Ve üçüncü şahsın təkinde ise fiilin sonuna es ya da es şekilsi kabul edilir. Qalan şəxslərdə olan fiillər isə heç bir şəxs şəkilsi artırılmadan birbaşa olaraq şəxsin yanına yazılır. Düsturumuz belədir. Subject, yəni mübtəda, plus verb 1, yəni mübtəda ilə fiil yan-yana olacaq. Bu olacaq indiki sadə zaman. Amma fiilin əvvəlində to seciyi olmayacaq. Təsdiqdə necə dedik? Tərlan plays the guitar. Tərlan gitarı çalır. Tərlan dedik neçənci şəxsdədir uşaqlar? Üçüncü şəxsin təkindədir. Kim? O, he. He olduğuna göre dedik, üçüncü şəxsin təkinində fiilin sonuna nə artırılır? S şəkilsi artırılır deyə, playin sonuna nə artırdı? S artırdı. Necə oldu? Tərlan plays the guitar. Tərlan gitara çalır. They go to the forest. Onlar parka gedirlər. Cümləsində they go to the park. Sorry. Onlar parka gedirlər. Cümləsində gördüyünüz gibi mübtədamız nədir bizim? They, kim, onlar. Üçüncü şəxsin cəmidir. Biz dedik ki, ancaq və ancaq üçüncü şəxsin təkində es artırılır. Yedəqanlarda es artırılmayacaq. Bura qədər aydındır hər kəsə. Is it clear yes, for you? Yes, okay. Anıl, sənə də aydın oldu? Oldu müəllimə. Oldu, aferin, aferin. Keçdik ikinciyə, ikinci səhifəmizə. Uşaqlar, indi gəlin fiili şəxslərə görə dəyişir. Məsələn, siz Azərbaycan dilində fiilləri şəxslərə görə dəyişirsiniz, zamanı dəyişirsiniz. İndi biz ingiliscə bunu edəcək. Necə olacaq? For example, I, mən idi bilirsiniz ki. I speak, mən danışıram. You speak, sən danışırsan. He speak, fiilin sonuna nə artırdıq? S. Necə oldu? He speaks, o danışır. She speaks, o danışır. It speaks, o danışır. He, bilirsiniz ki, kişi cinsiydi. She, o qadın cinsiydi uşaqlar. It isə o orta cinsi bildirir. Orta yəni, cins. Hər hansı bir heyvanın danışdığını bildirir. Yalnız üçüncü şəxsin təkində fiillərin sonu S artırılır. Yerdə qalan digər şəxslərdə isə fiillərin sonu S artırılmır. Davam edirik. Continue. We speak. Biz danışırıq. You speak. Siz danışırsınız. They speak. Onlar danışırlar. Aydındır. Baxın. We, you, they. Biz, siz, onlar. Bunların yanına sadece speak sözünü yazırıq. Əvvəlinə tonu atırıq. Fiilin özünü yazırıq. We speak. Biz danışırıq. You speak. Siz danışırsınız. Formasında oldu. Bu hissədə sizə aydındır mı uşaqlar? Is it clear? Ben aydındır. Yes. Yes. Okay. Okay. Now, to pass the next day, onda növbəti səhifəyə keçid edirik. İnşallah, indi isə keçir interrogative form, sual formasını. Cümləni təsdiqdə yaza bilirik, deyil mi? Məsələn, dedik, I play the guitar, mən gitara çalıram. I read the book, mən kitab oxuyuram. I write the letter, mən məktub yazıram. I play ball, mən top ilə oynayıram. I play football, mən futbol oynayıram. I go to school, mən məktəbə gedirəm. She comes to me, o mənə doğru gəlir və s. She comes, o gəlir. He goes, o gedir. He drinks, o içir. He drinks water, o su içir. He eats meat, o ət yeyir. Etc. Gördüyünüz kimi uşaqlar, bu sonsuz sayda buna aid cümlələr deyə bilərəm və hətta əvvəlki cümləni qaytarıb təzədən orada cümlələr deyə bilərik. Sualda dedik ki, do və does-dan istifadə olunur. Həmin bu sual forması dediyim cümlənin ən başına qoyulacaq, mübtədadan da önünüzə yazılacaq. Sualda nədən istifadə olunur dedik? Do və does-dan istifadə olunur. Üçüncü şəxsin təkində olan feilə, does ilə. Qalan şəxslərdə olan feili isə do ilə sual verəcək. Yəni şəxslər deyəndə baxın uşaqlar, she, people, bunlar nəzərdə tutulacaq. Bunlar neçənci şəxsdə olacaqsa, feillər də həmin şəxsə uyğun olan şəxs şəkilsi qəbul edəcək. Yalnız üçüncü şəxsin təkində es olacaq. Yedə qalan digər şəxslərdə es olmayacaq. Bu isə aydındır sizə.
Yes. Yes. Yes annem. Ben. Yes. Üçüncü şahsın yes. içinde olan fiillə də iddiasına sual verəcək. Yerdə qalan şəxslərdə olan fiillərə isə do ilə sual verilir. Və üçüncü şəxsin təkində olan fiillə does-la sual verən zaman uşaqlar fiilin sonundakı s düşəcək. Example baxaq. She drives the car attentively. Necə dedik? O maşını diqqətlə sürür. Burada she cümləmizin mübtədasıdır. Drives cümləmizin xəbəridir. Və she üçüncü şəxsin təkində olduğuna görə fiilin sonuna s şəklisi artırdıq. Okay. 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 Və bu üçüncü şəxsin təkinində olduğuna görə indi sual formasına baxaq. Sualda nəyə qoyduq cümlənin əvvəlinə? Does-ı yerləşdirdi cümlənin əvvəlinə. Yeah. Does. Sonra mübtədamızı yazırıq. She, yəni o. Bizim mübtədamız odur. Kimsə edir yəni. Edən şəxs kimdir bu? Odur. O qadındır. Sonra fiilimizi yazırıq. Drive, sürmək. Amma fiilin sonunda nə düşəcək? S düşəcək. Niyə? Çünki buna does-la sual vermişik. Necə oldu? Does she drive the car attentively? O maşını diqqətlə sürür ya da sürür mü? Burada aydın olmayan bir şey var mı uşaqlar? Xeyrməm. Yox. İndi davam edelim növbəti cümlənimizi. Növbəti nümunə deyirəm. People like to eat dairy products. İnsanlar süd məhsulları, süd yeməkləri, yeməyi xoşlayır. İnsanlar kim? Onlar. Mübtədamız nədir bizim? Zey. Yəni üçüncü şəxsin cəmindədir. Elə deyil mi? Bəli. İndi uşaqlar buna sual verən zaman üçüncü şəxsin cəmində olduğunu, yəni üçüncü şəxsin təkindən başqa digər şəxslərdə olduğuna görə biz buna do-na sual veririk. Do-nu qoyduq cümlənin əvvəlinə. Do. Olduğu kimi cümləni köçürürük. Do people like to eat dairy products? Aydındır. Demə, üçüncü şəxsin təkində olanda dazı yazırıq, fiilin sonu s-i düşürdürük. Baxın ki, dazı yazdıq, fiilin sonu s-i düşürdük. Amma digər şəxslərdə olarsa, do-nu yazırıq, cümlə olduğu kimi köçürürük. Heç bir dəyişiklik eləmirik. Bu aydın olar? Bəli. Negatif form, inkar forması. İnkarda isə uşaqlar dedik, do not. Bax, bu sizə çətin gəlmişsiniz sizə. İndi bu sizdən diqqətlə oxuyurum. Diqqətlə qulaq asırıq. İnkarda isə uşaqlar dedik, do not və does not-dan istifadə olunur. Üçüncü şəxsin təkinində olan feilin inkarına does not ilə, digər şəxslərdə olan feillərin inkarını isə do not ilə düzəldilir. Bu do not və does not isə uşaqlar mübtəda ilə xəbərin arasına artırılacaq. İkisini ortasına qoyulacaq. Sualda do və does önə keçir. İnkarda isə he və she ilə drive arasına does notu artırırıq. Do və does-dan sonra notu artırırıq. Do not və does notu birbaşa hara yazırıq? She ilə mübtədamızla drive xəbərin arasına does notu yazırıq. İndi baxaq. Necə olacaq? She does not drive the car attentively. O maşını diqqətlə sürmür. Whereas və yaxud da people don't like to eat dairy products. İnsanlar süd məhsulları yeməyi xoşlamırlar. Uşaqlar burada fikir verin. She üçüncü şəxsin təkində olduğuna görə inkarı does not-la yazdıq. Yenə fiilin sonuna düşürdük. Bəli, she does not drive-ın sonundakı yenə s düşür. Ümumiyyətlə üçüncü şəxsin təkində sualda və inkarda fiilin sonunda s düşəcək. Sualı dazdan gələndə fiilin sonunda s düşür. İnkarı dazdan olanda yenə fiilin sonundakı s düşəcək. İnkarda dazdan mübtəda ilə xəbər arasında artırılacaq. People don't like to eat dairy products. İnsanlar süd yeməkləri yeməyi xoşlamırlar. Burada da gördüyünüz kimi uşaqlar, insanlar digər şəxslərdir, yəni üçüncü şəxsin cəmində olduğuna görə inkarı bunun do not-la düzəldildi. İndi baxırıq. Children like fruit and vegetables. Uşaqlar bəli. Meyvələr və tərəvəzləri sevirlər. Bəli, uşaqlar meyvə və tərəvəzləri xoşlayırlar. Aysa, bu cümləni inkarda versək, children yazırıq mübtədamı. Sonra uşaqlar üçüncü şəxsin cəmindədir, dedim, kim onlar?
Biz de dedik üçüncü şəxsin təkindən başqa digərlə inkarı don'tla düzəlir. Baxın, do not'un kısa formasını burada don't yazmışam. Don't apostrof t. İndi orada digərini deyəcəm necə olduğunu. Don't like fruit and vegetables. Uşaqlar meyveleri və tərəvəzə xoşlamır deyəndə children'la like arasında bir yani don't'u yazırıq. Çətin deyil uşaqlar. Bir də təkrar oxusaz başa düşəcəksiniz. Aydındır. Bəlmə. Bəlmə. Yaxşı Nahid. Bəlmə. Okay. Uşaqlar short form və kısa formamız. Do not'un kısa forması don't apostrof t'dir. Does not'un kısa forması doesn't apostrof t'dir. Short answer kısa cevabımız ise neyle sual verirsə onunla da cevaplandırmak lazımdır. Example. Do you like to play volleyball? Do you like to play volleyball? Sen volleyball oynamağı xoşlayırsan? Yes, I do. Bəli, xoşlayıram. No, I don't. Xeyr, xoşlamıram. Do ilə sual vermişik deyə do ilə cavablandırıq. Sən xoşlayırsansa, bəli, mənlə cavablandırmalıyım. Aydın uşaqlar. Baxın, qaydamız əslində uzun idi. Sadəcə olaraq bura qədər olan hissəsini sizə izah elədim. Bura qədər olan hissəsini sizin üçün izahını apardım. Bir dəqiqə, kim dərsə qoşulubdur? Nihat burada, Zülfiyə burada, Zaman burada. Nazim Mən Nazim Mən dərsimizdədir. Nazim